Salam hörmətli və dəyərli izləyicilərimiz, hər birinizi salamlayıram. Şəhid Analarına Yardım Fondu kanalında bugün də artıq işlərimizə başlayırıq. Elmir qardaşımızın evindən, bilirsiniz, açılışda evimizi təhvil verdik, ancaq tövləni ki, xatırlatdım orada da ki, hörlür, amma yarım çıx qalmışdı. Amma yarım çıx qalmasına baxmayaraq dedik ki, açılışımızı biz evin əsas təhvilini verəndən sonra işlərimiz burada gedəcək və işlərimiz də demək olar ki, burada qaldığı yerindən davam edir. Bir dənə tövləmiz qalmışdı. Onun da hörgüsü artıq yavaş-yavaş demək olar ki yekunlaşır. Bak, gördüyünüz kimi hörgü işimiz burada da davam edir sürətli şəkildə. Burada bayağı adalet usta hörgümüzü görür. Yorulmayasam, ayı davet edin. Bəli, hörmətli dəyərli izləyicilərimiz, bax bu İlham əminin də evini ayın 8 günü təhvil verdik. Biraz işlərimiz qalmışdı tövlənin hörülməsində. O da tövlənin də demək olar ki, hörgüsü artıq yekunlaşır. Yavaş-yavaş qalır bir dənə üstünün vurulmağı, inşallah indi o da vurulacaq Allah qoysa. Yəni heç bir halda bilirsiniz ki, bizim işlərimiz indiyə kimi dayanmayıbdır. Yenə də dayanmır. Sağ ol Ayraban. Allah sənin də köməyin olsun. Sağ ol. Allah çox-çox xeyir versin. Amin. Sağ ol. Bax belə hörmətli izləyicilər, yəni işlərimiz davam edir. Çəkilən videolarımıza kommentlərdə siz izləyicilərimiz biraz birlik olun, biraz dəstək olun, kommentləri irəli aparmaq lazımdır. Nə qədər komment sayımız çox olsa bir o qədər yaxşıdır. İnşallah Allah qoysa hər bir işimizdə öz qaydasında davam edəcək Allahın izni ilə. Allah bütün səbəbkarlarımızın canı sağ eləsin. Allah Çingizəmimizin bağlı qapısını açsın inşallah. Allah Pənah qardaşımızın da köməyində olsun. Belə, dəyərli, hörmətli izləyicilərimiz, çəkilişlərdə yəqin ki, fikir verən, diqqətlə izləyən izləyicilərimiz var idisə, yəqin ki, fikir veribdilər. Mən həmişə çəkilişdə, bax bu yaşıl hissənin qutaracağı yerdən bu tərəfi göstərmirdim. Nə içərdən çəkəndə, nə çöldən çəkəndə. Niyə? Çünki bu qoyduğumuz həmin o hissə açılış günü üçün nəzərdə tutulmuşdu ki, açılış günündə təqdim edək sizlərə və açılış günündə də təqdim etdiyi demək olar ki, bildiniz ki, həmin o sürpriz nə idi. Allah, bax bu evdə həmişə xeyir səs sədası versin. Allah İlham əminin də köməyində olsun. Allah bir daha heç kəsə belə acı bir gün göstərməsin, bir daha müharibə olmasın. Şəhidlərimiz olmasın. Çünki biz bugünkü gündə şəhid qardaşlarımızın, şəhid analarının yanındayıq ki, həmişə hər zaman şəhid ailələri, şəhid anaları görsün ki, onlar tək deyirlər, onların yanında biz varıq, onların yanlarında şəhid ailələrinə dəstək olan xeyriyyəçi insanlarımız var. Allah səbəbkarlarımızın hər birinin canı sağ eləsin, hər birinin köməyində olsun. Bax, burada da elə Gültəkin xala da həyətdə otları təmizləyir, yeni güllərimiz var. Hər axşam demək olar ki, sulanır artıq çiçəklərimiz günü-gündən abadlaşır. Yeni-yeni çiçəklərimiz var, görürsünüz. Həyatımız gözəlləşməkdə davam edir demək olar ki. Allah bax bu evimizdən çox-çox xeyir versin İlham əmiyə, Gültəkin anaya. Allah hamısının canı sağ eləsin. Bax, burada da gözəl güllərimiz yaşıllaşıb yenə, güllərimiz, ağacımız. Maşallah olsun, yenə yaşıllaşıb, daimi ücə sulanırdı ya, biz bilirsiniz, işlə əlaqədar olurdu, birdən yaddan çıxırdı sulamaq, ya vaxt olmurdu, amma yenə də suluyurduq, hər gün vaxt olduqca suluyurduq, amma indi daimi yaşayış var deyə evdə, demək olar ki, hər gün sulanır, bax gördüyünüz kimi torpaqda hətta
Yani buradan bilinir ki, yer tez-tez sulanır. O sulanmaq da onun əlamətidir ki, bax mümkündə, hətta baxın burada da ağ çiçəklərimiz də açıqdır. Bax görürsünüz. Yəni ki, bir sözlə hörmətli izləyicilər. Həqiqətən evimiz təhvil veriləndən sonra da günü-gündən çiçəyi açır, günü-gündən çiçəklənir, gözəlləşir. Allah qoysa, bax belə də həmişə evimiz abad olacaq, abadlaşacaq. Yetər ki, bax bu gözəlliyi izləyin siz izləyicilərimiz, siz dəyərli Şəhid Analarına Yardım Fondu kanalının izləyiciləri görsün ki, şəhid ailələrinə, şəhid analarına bugünkü gündə diqqət var, qayğı var. Şəhid Analarına Yardım Fondu kanalı tərəfindən bax belə şəhid ailələrinə dəstək olunur. Şəhid ailələrinin həmişə köməklərində dururlar, xeyriyyəçi qardaşlarımız həmişə şəhid analarına öz dəstəklərini göstərirlər, öz köməklərini əsirgəmirlər. Allah canlarını sağ eləsin, Allah ruzilərini bol etsin inşallah. Təşəkkür edirik bax bu işlərdə əziyyəti, zəhməti keçən hər kəsə. Bax burada da zambaq gülümüz açıqdır, görürsünüz. Çox gözəl. Demək olar, hər şey əladır, hər şey gözəldir. İnşallah yaxın bir müddət ərzində, yaxın bir vaxt ərzində Zahir əminin evində də, Şəhid Vüsal qardaşımızın evində də sürətli işlərimiz başlayacaq. Demək olar, Vüsal qardaşımızın evinin içərisinin işləri demək olar ki, yetinlaşıb. Bir dənə qalıb çölün bir neçə işləri ki, əsas bilirsiniz, gözəlliyi, evin içərisinin gözəlliyi tamamilə bərpa edilibdir. Həm aboy, həm patolog, həm plintusların dəyişməyi, pərdələri, listur və s. və ilaxır. Bu kimi şeylər artıq demək olar ki, evin içi hazırdır. Qalıb çöl çertiyoclar tam etdi. Nə işlər görüləcək bu barədə hamısını bir-bir məlumat vermək istəmirəm. Təbii ki, iş gedə-gedə izlənilərək baxılanda daha gözəl olur, daha yaxşı olur. Bu isə gözəl bir nəticə deməkdir ki, izləyicilərimiz tərəfindən bu nəticə izlənilir. İzləyicilərimizlə öhdəliyinə düşən dəstək olmaq, kömək olmaq, kommentlər yazmaq lazımdır. Komment nə qədər çox olsa, bir o qədər çox videomuz izləmə sayı yığacaq, izləmə kütləsi yığacaq, həm izləyici tərəfindən, həm baxış sayı üzrə ki, gözəl baxış sayı əldə olunacaq. Allah razı olsun, bir daha bax bu işi görən, bu işi yaradan xeyriyyəçilərimizdən, axsaqqallarımızdan, Çingiz əmimizin də Allah bağlı qapısını açsın bir daha. Həqiqətən çətin bir vəziyyətdədir, çətin bir bağlı qapılar arxasında olmasına baxmayaraq, o həm canımızda olur, həm gündəlik, bax belə gedən işimizdən zəhv vurur, maraqlanır. Pənah qardaşımız onun kimi, Pənah qardaşımızın da öz işlərinin olmasına baxmayaraq, o da tez-tez zəhv vurur, nə çatışmır, nə işiniz gedir, nə lazımdır. Bu kimi işlərdə sağ olsun, hamısı köməkdirlər, hamısı arxada ayaqdırlar, dəstək olurlar bizə ki, işimiz geçsin sürətlə. Allah bir daha razı olsun ki, bax bu fondu yaradıqdılar, bu fondda gözəl birlik nümayiş olmuşdur. Evimizdəki hər bir şeylə təmin olunubdur. Bax görürsünüz, istilik sistemidir, suyun istilik sistemidir. Baxdır, hər bir şey demək olar ki, həyətimizdə yer alıbdır. Allah qoysa, hər bir şey yaxşı olacaq. Artıq İlham əmi də yavaş-yavaş öz evinə uyğunlaşır. Allah qoysa, Allahın izni ilə də hər bir işimiz yaxşı keçib gedəcək. Hər şey yaxşı olacaq, hər şey əla olacaq. Allah siz izləyicilərimizin köməyində dursun. Allah xəstələrimizə acil şəfalar versin. İnşallah hamısı qısa vaxtda sağalıb öz sağlamlıqlarına qovuşsunlar. Ramilə bacımız, Əmrah balamız, Xalil təbibi, Dəryanın uşaqları bu yaxınlarda xəstələnmişdi. Allah onların da şəfasını versin. Xəyalə bacımızın da Allah köməyində olsun. Bütün köməyə ehtiyacı olan izləyicilərimizin hər birinin Allah köməyində dursun inşallah. Allah canların sağ eləsin. Allah pis gün yaşatmasın. Hamısı bizim üçün dəyərlidir, bütün izləyicilərimizin. Hamısı bizim üçün önəmlidir. Allah bir daha xalqımıza, millətimizə,
müharibə yaşatmasın. Pis gün göstərməsin. Bu birliyi Allah heç vaxt əlimizdən almasın. Allah bu birliyi heç vaxt bizə çox görməsin. İnşallah hər şey yaxşı olacaq. Allah böyükdür. Allah öz köməyimizdə olsun. Biz də daha çox şəhid ailəsinə, daha çox şəhid ailələrinə kömək olaq, dəstək olaq. Həyatımızdakı güllərimiz və təmizlik işləri gedir, görürsünüz həyatımızda. Otlarımız yolunur. Güllər yenə öz xüsusi gözəlliyini evimizdə göstərməkdədir. Yeni-yeni, bak görürsünüz, bir gül solandı, ikisi açır. Yeni-yeni, bak belə, güllərimiz həyatımızda əks edilir. Allah qoysa, hər şey yaxşı olacaq, hər bir işimiz gözəl olacaq. Hamınız kömək olun, dəstək olun, videolarımızı bəyənin, komment yazın, kommentlərdə hamı öz fikrini bildirsin. Belə. Belə, hörmətli izləyicilər, bax bu gördüyünüz böyükdir. Toğlanı da sağ olsun, ədalət əmimiz. Bax başdan ayağa, bax bu hörgünün hamısını ədalət əmi hördü. Bizə yavaş-yavaş da demək olar ki, hörgü işini qarırı qazalıb. Bizə hörgüdən azalmışsan, ədalət əmi, qutarırsan. Hə, hə, burayı da biz oraya qutardık. Ondan sonra sol böhrəcəm buradan. Gündür. Üstünə görə. Üstün örtməyə görə. Hə, və milləri atılacaq üstünə. Bir turba atılacaq o pişir. Sonra millərdə 4 metrəli millər. Biri bu yüzdən, biri bu yüzdən gəlib baş-başa mismarlanır. Mağar baş kimi. Hə, hə, reka vurulacaq üstünə, bunu şifirib qutarır. Örgü şifirib qutarır. Bir də stolbalar da böləcəm. O az 5 turba çıxacaq, yoxsa nəyəsə lazım olacaq o? Yoxsa hamısı az 5 turba, stol böhürülməz, elə onları ölçüb, kəndir çəkib bastıraram stol bəvəzini. Az 5 turbalar. Başını turba atılar. Amma bir dənə dənə, ondan əmələ gəlmək. Həm də çox ortadan o izlədi. Çox qıraqlamadı. Hə, sentrdə böyüm. Onu ölçəcəm, sentrlə qoyacaq. Ona görə də məcburi stol böhürəm. Hamısı stol Allah qorusun. İş görmedi. İş gören kardeşler oturup aynı. Allah kömək olsun. Allah canlarını sağ eləsin. Sinir kardeşin bağlı qapısını açsın. Canlarını sağ eləsin. Ailələrinə doyuncan versin. Allah kömək olsun. Onların Allah canını sağ eləsin. İş gören onlar.
yani ama. Burada da. Yani şimdi bunu tuttuk iyiye. Peki. Oradan eğer kalkıyor Burak. Oradan da böyle bir var. Böyle hürmetli izleyiciler, burada da bir yerimiz var. Buradan da çöle çıkmıştı evin kabağına. Gün de bu. Taşın düz duruğu. Dedem. Nereden şartta ne? Bəli, hörmətli izləyicilər, bugünkü bax bu çəkilişi də istədim ki, nə qədər ki Şahmalılar kəndində işimiz gedir, Vüsal qardaşımızın evində ilə Elmir qardaşımızın evindən də arada tez-tez görüntülər sizlərə təqdim edeyim ki, görəsiniz ki, həqiqətən Elmir qardaşımızın da ailəsi artıq öz evində rahat yaşayırlar. Allah xeyir versin, çoxlu-çoxlu köməklərində dursun, Allah canlarını sağ eləsin. Təşəkkür edirik hər birinə, minnətdarıq ki, səbəbkarlarımızın sayəsində, ağsaqqallarımızın sayəsində bugünkü gündə artıq bir şəhid ailəsi daha öz evinə, evi olmayan bir şəhid ailəsi daha artıq öz rahat evində özü yaşayır. Bunlar ahvallar yoxdur burada. Bax belə evimizin ön hissəsinin də görünüşünü görmüsünüz, arxa hissəsini də, içərisini də göstərmişəm görmüsünüz. Maşallah, belə şeylərə baxanda həqiqətən insanın ürəyi açılır ki, əvvəl o İlham Əmirgilin fermada yaşadığı evi görmüşdünüz. Evi deyəndə daha doğrusu o kiçik daxmanı görmüşdünüz ki, həmin o daxmada 4 uşaq, İlham əmi, Gültəkin ana nətər çətinliklə yaşayırdılar. Amma bugünkü gündə bax maşallah olsun.
budur, evdə rahat artıq yaşayırlar. Öz evlərindədirlər, kiminsə evində deyirlər artıq, öz evlərində demək olar ki, rahat yaşayırlar. Allah razı olsun bax, bu rahatçılığı yaradan Pənah qardaşımızdan, Çingiz əmimizdən və dəstək olan xalqımızdan. Allah köməklərində dursun. Allah canlarına can sağlığı versin. Təşəkkür edirik hər birinə. Bütün zəhmət çəkən bu evin belə deyim, ərsəyə gəlməsində kiminlə köməkdə etdisə, Allah hamısının can sağ eləsin. Köməklərində dursun. Təşəkkür edirik hər birinə. Minnətdarıq. Allah bax, bu birliyi heç vaxt əlimizdən almasın. Allah bu birliyimizi daim eləsin. Əbədi eləsin. Həmişə bax belə gözəl işlərdə hamımız bir yerdə olaq. Həmişə bax belə gözəl evlərin açılışında bir yerdə iştirak edək. Xalqımız, millətimiz, hamı, hər kəs görsün ki, günkü gündə şəhid ailələrinə, şəhid analarına dəstək göstərilir, yardım göstərilir. Günkü gündə artıq şəhid ailələri tək deyil, şəhid anaları tək deyil. Şəhid analarına yardım fondu kanalı günkü gündə şəhid ailələrinin, şəhid analarının yanındadır. Onlara dəstəkdirlər, onlara köməkdirlər. Onlara həmişə, hər zaman öz dəstəklərini göstərirlər, öz köməklərini göstərirlər. Bu bizim üçün təbii ki, böyük bir nailiyyətdir, böyük bir uğurdur. Çünki bugün artıq kanalımızın fəaliyyəti, uğuru artır. İzləyicilərimizin dəstəyi ilə, təşkilatçılarımızın dəstəyi ilə. Bir neçə şəhid ailələrinə daha bax belə evlər tikilərək təhvil verilir. İnşallah da həmişə bax belə şəhid ailələrinə, şəhid analarına hər zaman kömək olunacaq, dəstək göstəriləcək inşallah. Ha. Buranın ölçüsü neçə yola? 21 metr uzunluğu. 8 metr deyil. 8-in 21 uzunluğu. Böyük. Beş yüz tutur. Tutar. Tarafın içeri, taraf içeri. Birden de bir arası gelecek üstüne hele. Kubik ne lan mı? Mil düzülü arası da böyle bir gelmeli arası. Böyle değerli izleyicilerimiz, çekilişi artık yavaş yavaş yekunlaştırıram. Allah her birinizin canınızı sağ eləsin. Allah bütün əziyyət, zəhmət keçənlərin bir daha köməyində olsun. Bugün de artık yine hatırladım, istedim ki İlham Əminin evinin gedən işlerini nəsillərə çekilişi göstereyim. Tövləmiz de bax belə hörülür. İşlerimiz gedir. Allah qoysa, Allahın izni ilə də bax belə işlərimizin hamısı öz qaydasında gedəcək. Hər bir işimiz yaxşı olacaq Allah qoysa. Siz aktiv olun, komment yazın. Siz dəstək olun, siz köməyinizi göstərin. Allah qoysa, yaxşı olacaq hər şey. Allah qoysa, bütün işimizin hamısı öz qaydasında davam eləyəcək inşallah. Bax belə, hörgü işlərimiz də burada davam edir. Yaxın vaxta başlayırıq inşallah Zahir əminin evinin işlərinə. Onu da sizlərə göstərəcəm. Onu da çəkilişlərimiz olacaq. İnşallah. Ancaq Vüsal qardaşımızın evindən də, İlham əminin evindən də, Beyləqandan da görüntülərimiz olacaq Allah qoysa. Yaxşı olacaq hər bir işimiz. Allah böyükdür. Allah özü kömək olsun. Bütün zəhməti, əziyyəti keçən hər bir kəsə mən öz təşəkkürümü, minnətdarlığımı bildirirəm. Bax, belə də davam eləyək, belə də həmişə bir-birimizə arxadayaq olub, dəstək olaq, kömək olaq. Allah qoysa, hər bir işdə bax belə öz qaydasında davam eləyəcək sizlər, amma kommentlərdə aktiv olun.